2015 belə qarşılandı. Şaxta baba, can şaxta baba. Saatlar 12-ni göstərdikdə mühtəşəm atəşfəşanlıq başladı. Fişənglər səmanı al-əlvan rəngə boyadı, Bakı gecəsi belə aydınlandı. Artıq 2015-ci ildir hər kəsin səbirsizliklə gözlədiyi atəşfəşanlıq başlayıbdı. Həqiqətən də bu möhtəşəm atəşfəşanlığı izləmək üçün bu qədər gözləməyə dəyərdir. Dənizkənarı Milli Parkda ən izdihamlı günlərdən biri yaşandı. Yenini qarşılamaq üçün paytaxtdan, eləcə də ölkənin müxtəlif yerlərinə minlərlə insan hələ axşam saatlarından bura axışmışdı. Mən özüm Masal rayonunun Təzalova kəndindən gəlmişəm Bakı şəhərinə, bəli. Oradan bura gəlmişsiniz bayram qeyd eləmək, sırf? Bəli, gəlmişəm sırf burada bayramı qeyd eləmək üçün. Haradan gəlmişsiniz? Ağcabədi rayonundan. Ağcabəddən bayramı qeyd eləmək üçün bulvara çəkəmiş istirahətə sadəcə. Haradan gəlmisiniz? Dəllabaddan. Bura bayram qeyd eləməyə gəlmisiniz? Bəli. Kimlərdən gəlmisiniz? Yezinəmlə, nəvəmlə, qızımla, oğlumla. Burada hətta əcnəbləri də görmək olurdu. Bayramınız mübarək. Bayramınız mübarək. Bayramınız mübarək. Bayramınız mübarək. Oh, Happy New Year. Happy New Year. I love Azerbaijan. Bulvara yığışanlar arasında uşaqlar da az deyildi. Şaxta baba, can şaxta baba. Bu vaxtı can, haradasan şaxta baba. Şaxta baba, şaxta can, haradasan bu vaxtda can. İnsanlar yeni il təmənlərini də dilə gətirdilər. Bütün Azərbaycan xalqı, dünya Azərbaycanlığa həmrəylik günü münasibəti ilə ürəkdən təbrik edir. Neçə-neçə belə gözəl illər inşallah. Erməni işğalından olan torpaqlarımız azad olsun. İnşallah 2015-ci ildə Şuşada işğal olunmuş torpağımızda qeyd eləyək. İnşallah 2015-ci il xalqımız üçün uğurlu, əminəmanlıq olar. Dəqiqələr ötdükcə həm insanların sayı, həm də həyəcan artırdı. Və vaxt çatdı, 2015-ci il ölkəmizə möhtəşəm atəşfəşanlıqla qədəm qoydu.